Hər vaxtınız xeyir olsun kanalımızın dəyərli izləyiciləri. Hamınızı xoş gördük. Bugün sizə Masazır qəsəbəsində geniş ölçülərdə götürülmüş çox gözəl, üç otaqlı, kubçalı həyət evini təqdim edirəm. Ev yerləşir Masazır qəsəbəsi, Məmməd Əmin Rəsulzadə küçəsi, 6 nömrəli məktəbin yuxarı hissəsi, 569 nömrəli marşrut xəttinə yaxın məsafədə yerləşir. Hündür ərazidə ətraf tam yaşayışdır. Qazı, suyu, işığı, kanalizasiyası, bütün kommunal xətləri var. Həyətinə rahat şəkildə bir neçə avtomobil daxil ola bilir. Ev yerdən kürsülüdür. Adam boyu hündürlüyündə çox hündür bir zirzəmi hissəsi var. Suyun təzyiqini sizlərə göstərim. Yəni heç bir motordan istifadə olunmuyor. Təbii gələn suyun gücüdür. Yerdən kürsülüdür, həyətinə rahat şəkildə bir neçə avtomobil daxil ola bilir. Bu hissədə torpaq sahəsi ayrılıb. İstəsəz baxın bu hissədə, yəni bir setka da düzəldə bilərsiniz. Kifayət qədər sahə var bir setka üçün. Və hündür zirzəmi hissəsini sizlərə təqdim edim, dəyərli izləyicilər, baxın. Mərtəbə hündürlüyündə, yəni demək olar, yerin beton versəz, burada yay mətbəxi və yaxud da ki, sport sal və digər məqsədlər üçün istifadə edə bilərsiniz. Hündürlük imkan verir. Rahat 2 metr hündürlüyü var. Həyət yanı sahədə çox yaxşı genişdir. Evin yerləşdiyi yer ən əsası hündür, təmiz havalı bir ərazidir. Ümumi olaraq bu ərazi Masazırda deməli, gənclər massivi adlanır. Deməli, yoncalıqla can təpənin kəsişməsi. Keçək. Yaşayış otaqlarını sizlərə təqdim edim. Evdə təmirə ait tamamlanma işlər gedir. Haradasa 2 günlük, 3 günlük iş qalıb. Belə evlər satışda çox qalmır otaqların genişliyinə görə. Deməli, solda yerləşir mətbəx. Mətbəx digər evlərə baxdıqda qat-qat genişdir. Kəməri, fundamenti necə lazımsa atılıb. Keyfiyyətli evdir. Belə bir qonaq otağı var. Kombi xətti çəkilib. Bu hissədə yerləşir sanuzel, bir yataq otağı, evin hər iki tərəfi yollu, pəncərlərin qayısı açıqdır. Otaqları çox genişdir, rahat şəkildə mebel avadanlığınızı yerləşdirə bilərsiniz. Nağd yolla satılır, kredit, ipoteka, barter yoxdur, 55 min manatla satışa çıxıb qiymətdə razılaşmaq olacaq. Buyurub zəng edib daha dolğun məlumat əldə edə bilərsiniz.